Aliyə Həsənqızı Təmirazova. Məsələ ondadır ki, mənim oğlumla 2010-cu ildən problemlərim var. Hal-hazırda isə uca bir ildir ki, bu adam mənim əməliyyat, hər iki dizimdə əməliyyat üçün mənə pul ödəməlidir, 7100 manat. Yəni, sənədlər, sübutlar təqdim eləmişəm. Həkimlər, yəni, rengindən keçmişəm. O ilə belə bu adam inanmadı, verdi məni, şeydir, adı nədir? Apellyasiya məhkəməsinə. Halbuki Sabahat rayon məhkəməsinin qərarı var idi. 16 avqust 2022-ci ildə. Demək, bu inanmadı. Elə bildi ki, mən ancaq pul istəyirəm. Verdilər mənə apellyasiya məhkəməsinə, ali məhkəmədə. Üçün bunlar da təsdiq elədilər ki, çünki sənədlər, sübutlar var. Mən bütün şeydən keçmişəm, ekspertizadan zatdan həkimlər də rəy veriblər. Demək, Sabahat məhkəməsinin qərarı bugünə kimi icra olunmur. Niyə olunmur? Çünki Sabahat rayon icra məmuru Səbuhi Əhmədov Həsən Sultanzadə ilə danışıqlar girərək əvvəl mənə şeydir, demişdi ki, Aliyə xanım, get bankdan şot aç. Dedi, mənim bankda şotum var, çünki bu axı mənə aliment göndərir. Yo, yo, təzə şot. Getirdim, açdım, getirdim, verdim ona. Sonra dedi ki, mən ona, dedi ki, biz də yazdıq, vəkilim də yazdı ki, biz bu adam 7000-ə qədər maaş alır. Dövlət Gömrük Komitəsində vəzifəli şəxsdir. Amma şeydir, dedi ki, yo, yo, mən deyir, yazdı ki, biz yönəldin onun əmək haqqına. Bu əvvəl razılaşdı. Sonra dedi ki, yox, onun əmlakı var, maşını var BMW. Mən yönəldəcəm, onun maşına həbs qoyacam. Demək, bu 3 avqust getirdi 2023-cü ildə məhkəməyə müraciət elədi, həbs qoydurdu. Ayın 3-də məhkəmədə, Sabahat məhkəməsində hakim Süleymanova bunun əmlakına, yəni maşına həbs qoydurdu. 6 gündən sonra həmin bu icra məmuru Səbuhi Əhmədov təqdimat verir məhkəməyə ki, həbs qərarını qaldırın. Demək, 21 avqust yenə də məhkəmə oldu. Yenə də hakim Süleymanova görürdü ki, bu əsassızdır və qərarı qüvvədə saxladı. Yəni ki, həbs qoyulsun. Demək, məmur bu Səbuhi Əhmədov verir baş polis idarəsinə, dövlət polis idarəsinə həbsi, sonra da təzədən məktub yazır ki, həbsi çıxardı. Mənim də, mən oturmuşam, amma vəkilim bu şeydən, kompüterdə zaten baxır, sonra ora gedib müraciət edib, nə məsələdir, niyə? Bir axı, icra məmuru təzədən həbsi getirdi də, deyil, ona görə bizim ixtiyarımız yoxdur axı. Demək, məsələ ondadır ki, bu 4 aydır, 4 ay yarımdır bu Səbuhi Əhmədov bizi süründürür. Əməlli başlı. İcra məmuru. Sabahat rayon icra məmuru əməlli başlı süründürür. Bəs bununla bağlı icra şöbəsinin rəhbərliyindən müraciət etmişsiniz? Siz nə danışırsınız? Prezidentə, sonra Ədliyyə Nazirliyinin baş icra şöbəsinə İlqar Cəfərova müraciət eləmişik. Sonra Sabahat rayon icra şöbəsinin rəisi Anar Qocayeva. Sonra da, de buyurun, hamısı var. Özdə görün nə qədər məktub yazmışıq biz. Birinə də indiyə qədər cavab almamışıq. Dünəyələri vəkilin getdik Ədliyyə Nazirliyinə, daha önce vəkili də gördüm ki, Allahdır edir. Vəkil bir sözdür, bu da deyir, yox, belədir. İndi dünən getdik Ədliyyə Nazirliyinə, yazıldıq qabula. Bilmirəm, sabah bizi icra ilə məsələlərinə baxan Ədliyyə Nazirliyində bilmədim kim idi familiyasını. Yazıblar, sabah bizə yazıblar qabula. Demək, mən bir neçə dəfə Sabahat rayon icra şöbəsinin rəisi Anar Qocayevla əlaqə saxlamışım telefonla. Demək, bu adam iki dəfə məni aldadı. Zəng gelirim, bir Ali xanım, yanında vətəndaşı var, mən sizinlə əlaqə saxlayacağım. Bugünə kimi saxlam.
2-3 gün keçir, tezden zəng edirəm ki, anar mənim. Şimdi ərzələrə baxıram. Ali xan, mən sizinlə əlaqə saxlayacağım. Gəlmədi saxlamır. Mən başa düşmürəm. Bu icra məmurundan biz kimi şikayət edirik? Dünənləri qırğın qiyamət idi dünənləri orada. Necəl bu eşitmirdi? Şeydir, Anar Qocayev qaçdı. Bu da qaçdı. Demək, mən səhər saat 10-dan 5-ə qədər icra şöbəsində oturduğum ki, bu qaydaca bunun şeydir, icra idarəsi qalıb başsız. Bu da onun köməkçisidir də siz demək, Səbuhi Əhmədov. Demək, nə Səbuhi Əhmədov var qaçdı, nə də Anar Qocayev. Bu 7100 manat onun üçün bir aylığı maaşıdır onun. Bir aylık maaşıdır. Qeyd eləyirsə son əmək haqqı yüksəkdir. Də, bəli, biz amma belə olur da təcrübəli olur ki, icra sənədlərində olur ki, bəzən 200 manat, 300 manat pensiya alanların yönəldirlər ki, icranın oğlan verməyəni. Məsələn, alimenti, digər əmələtlər, hətta pensiyaçılara, yəni 200 manat, 300 manat pensiya alana yönəldirlər. Amma bunu niyə yönəldirlər? Sizcə məqsəd nədir? Yönəldirlər çünki bilirsiniz, bu Qocayev özü Fuad Ələsgərovun qohumudur. Sonra bu Həsənin də ətrafında çox dövlət məmurları var, özü kimi cinayətkar dövlət məmurları. Necə ki, məni indiyə qədər 14 ildir ki, adam oğruğuna cinayətləri örtbastır edirlər, 9 ildə adam oğruğuna ikinci cinayət örtbastır edirlər. Yəni, buna heç bir heç kəs üçün eləmir. Bu nə deməkdir? Özdə 7100 manat mənim əməliyyat pulumdur. Yəni ki, mən onun üçün yəni, nəsə giyməyə, nəsə almağa yox. Orada yazılı bax, şeydir, mənim ehtiyacım var da. Onu görürsünüz də, mən şeydir, çox əziyyət çəkirəm gəzməkdə. Yəni, demək istəyirəm ki, bu adam indiyə qədər başa düşmür ki, bu mənim çörəyimi yiyir indiyə qədər. 3 yaşından mən onu böyütmüşəm, ona ali təhsil vermişəm, onu işlə təmin eləmişəm. Hal-hazırda vəzifəsi nədir? Vəzifəsi o, şeydir, rəis mavini. O, Kənan... İstintaz rəis mavini? Yox, yox, istintaz deyil o. Şeydir, Kənan Məmmədov var idi, bu neçə ayımından qabaq Dövlət Gömrük Komitəsinin şeydir, vəzifəli şəxsdir. Ona qarşı cinayət işi açdılar. Televizorda dedilər, şeydə, sosial şəbəkələrdə də onu çıxartdılar işdən. Hətta Bakı baş prokurorda mənə dedilər ki, bütün Ali xanım idarəni tutacaqlar. Aydındır ki, bizdə nəsə elədilər. Hamısı yerində qaldı, ancaq Kənan Məmmədovu şeydir, çıxartdılar işdən. Bu onun mavinidir. Bu onun mavinidir. Həsən Sultanzadə. Yəni, məsələ ondadır ki, nə Ədliyyə Nazirliyi, nə Baş İdarə İcra Şöbəsi İlqar Cəfərov, nə Kuratordan müraciət eləmişəm, əlaqə saxlamışam, Rəsul Ağayevla dəfələrlə, bir 5-6 dəfə, o da deyir, Ali xanım, mən neyim belə, deyir ki, heç kəs heç nə eləmir, bilirsiniz. Yəni, Qocayevla əlaqə saxlaya bilmirəm, qaçır. Bu da gündə təzə bir qanun, mənim vəkilim ona sübut elədi ki, dünən sən düzgün hərəkət eləmirsən, bu yönəlməlisən onun əmək haqqına. O da deyir, yox, mən həbs qoydurmalıyam. Bu nə? Yaxşı, qoydurdu, niyə sonra onu qaldırırsan?